Təxminən neçə hektardır, nə qədər əhalisi var, nə zaman yaranır? Xıskada hansı yeməklər bişirilir və xıskalıların ən sevdiyi yeməklər hansılardır? Asqı mətbəxində neçə əsas hansı yeməklər üstündür? Xəmir yeməkləri, qazan xörəkləri yoxsa kebablar? Asqı türklərinin gözəl şairələrindən biridir. Mən heç zənnimiz, gümanımız yoxdur bu barədə. Bizi qonaq eləyiblər bir evə və bu evdə ağsaqqallarla söhbət eləyəcək. Kənddə toy mərasimi. Buradan gəlin aparacaqlar. Haydarin narin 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 anay. Maşakçılar, biz Saatlı rayonunun Günəşli kəndindəyik. Günəşli kəndindəyik. Biz bu verilişimizdə sizə Günəşli kəndini tanıdamağa çalışacağıq və gəldik çıxdıq Günəşli kəndinə. Və Günəşli kəndin girişində bizi qarşılayacaq kəndin ağsaqqalı və Anar. Həmin ağsaqqaldan alacaq informasiyalar. Böyük ağız informasiyaları alacaq hörmətli maşakçılar. Salam aleyküm. Salam aleyküm. Hoş gəlmişsiniz. Hoş gününüz olsun ağsaqqal. Və siz kəndin icra müdürüsünüz. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Qafurov Yusif İsmailov. Günəşli kənd icra müdürüsünüz. Və kənd təxminən neçə hektardır? Nə qədər əhalisi var? Nə zaman yaranır? Qısaca. Kənd əvvəllər 96-cı ilə kimi, 1996-cı ilə kimi Qafur kəndi təxminə olur. 96-cı ilə 1999-cu ildə Günəşli Bələdiyyəsi olub, 2003-cü ilin yanvar ayından Günəşli Kənd İcra Nümayəndəliyi təşkil olunub, Fətəli kənddən ayrı. Nə qədər əhalisi var? 1380 nəfər əhalisi var, 270 təsərrüfatçı var. Hansı inzibatında idarələrimiz var? Bizdə sosial obyektlər, demək olar ki, hamısı mövcud var. Günəşli Kənd İcra Nümayəndəliyi təşkil olunub. İctimai icra nəsli tutmuşdur. Başımızı var. Böyük xəstəxanamız var. Eşkəşar bayrı. Əsas məktəbimiz var. Uşaq bahçamız var. Kənd məscidi var. Kulub var. Bələdiyyə binası var. Çayxanamız var. Yani lazım olan kənd üçün obyektlər var. Obyektlər var. Sosial obyektlər var. Hansı kəndlərlə qonşudur sizin? Azərbaycan kəndindən. Şəhər mərkəzindən nə qədər aralıdır saatlıdan? 27 km. 27. Saatlı rayon mərkəzindən 27 km aralıdadır. Və biz kəndisi çəkib göstərəcək bu verilişimizdə. Hörmətli tamaşaçılar, qısa bir aradan sonra biz kənddə səyahətimizə davam edəcəyik. Qısa bir aradan sonra. Haydarin narin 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 anay. Hörmətli tamaşaçılar, biz Saatlı rayonunun Günəşli kəndindəyik. Günəşdən də gördüyünüz kimi bura çox günəşlidir və biz bir günəşli evindəyik. Burada Axıska türkləri məskunlaşıblar. Və Anar, sənə bir sual verim. Sən bilirsən, bax, bu yuxarıda gördüyümüz biz necə evdə müşahidə eləmişik. Yuxarıda gördüyümüz bu örtüyə nə deyil? Çardaq olar da səncə, hə? Çardaq deyirlər. Amma Axıska türkləri buna örtmə deyir. Örtmə. Örtmə deyir və Axıska türklərinin məskunlaşdığı bu kənddə Axıskalı xanımların ilə tanış olacaq. Onlar bizə Axıska mərxi haqqında informasiya verəcək. Ərəbəki xanımlar öyrənəcək Axıskada hansı yeməklər bişirilir və Axıskalıların ən sevdiyi yeməklər hansılardır. Onlar sən də yeməklə aran yaxşı oldu. Yeməyi bazar. Artıq Anarın əvvəldə dediyi kimi idmanı Anarın yeməkdir. Yemək idmanı ilə məşğuldur. Gəl. Və burada ayaqqabımızı çıxardırıq. Salam aleyküm. Necəsiz? Biz sizi narahat eləmədik.
Hə. Yorulmuyorsunuz, nə iş görürsünüz burada? Gəl əvvəlcə gözümüzə bir nəfər sıxışdıraq. Kim yaxşı danışa bilir, onun yaxınına gedək. Xoş gəlmişiz qardaşım. Xoş gördük bacım. Necəsiniz? Sağ olun. Buradakı xanımlar niyə yığışıblar? Nə bişirirlər belə? Bugün burada biz əvvələ sizə təşəkkür edirik ki, bu Axısqa türklərinin yeməklərini nümayiş etdirəcəksiniz. İnşallah. Biz burada Axısqa türklərinin Safura müəlliməyəm. Safura müəllimə. Safura müəllimə, buradakı xanımlarla bizi tanış edərsiniz? Bəli, baş üstə. O başdan başlayaq. Bu bizim Maya müəlliməmiz. Nə gözəl. O da bizim Məlikə xanım. Sonra o Şəfiqə xanım. Eyni zamanda onu qeyd edeyim ki, o biraz vətənaid şeir də yaxşı bəstə yazır, eləyir. Gözəl. Şairəmiz. O bizim həkimimiz Dilarə xanım. Nə gözəl. Bu bizim böyük bacımız Səbriyə xanım. O bizim anamız Xəncədə xanım. O da yenə bizim bacılarımız Zərnişan, qonşumuz Zərnişan, Mədinə xanım. Xanımlar. Nə gözəl. Allah can sağlığı versin. İndi baxaq görə bu xanımlar burada nə işlə məşğuldur. Xanımlar, ümumiyyətlə gəlin belə danışaq. Axısqa mətbəxində neçə əsas hansı yeməklər üstün? Xəmir yeməkləri, qazan xörəkləri yoxsa kebablar? Hansına daha çox axısqalılar sizə? Axısqa türklərində əsas xəmir, ətli xəmir xörəklər əsas yerdir. Ət və xəmir xörək. Bu hazırladığımız... Bəli, mən yemək gördüm biraz, ağzım tutulur, dilim dodağım tutulur. Aydındır. Sən bilirsən bu yeməyin adı nədir? Valla neysə, bir düşbələyə də oxşuyur, qutaba da oxşuyur, amma... Hə? Hə, bunlar... Gördüyünüz mantidir, manti. Manti. Bəli, bu... İndi inşallah dadını da görərsiniz, yaxşı olar. İnşallah, bu mantidir, hörmətli başaçılar. Deməli, indi gələk ən, deməli, ət və xəmir yeməklərini xoşlayıb. İndi baxın, bizə ekranların qarşısına xanımlar da baxın. Gəlin biz xanımlara bir tərif deyək, onlar heç vaxt bəlkə də bu mantını pişirməyiblər. Gəlin bir bu mantını pişirmək üçün onlara nə lazım onları deyək, orada bizim yazı ilə də verəcəyik ki, onlara sabah pişirmək ona asan da olsun. Əvvəlcə deməli, mantı pişirmək üçün bizə hansı ləvazimat lazımdır? Gəlin onları sadalayaq. Bəzəl üçün 6 nəfərli mantı pişirmək üçün bizə hansı ləvazimatlar lazımdır? Onu tərif eləmək üçün Zərnişan xanıma buyur. Aha, Zərnişan xalan ya. Safura müəllimə özün ixtisası olmayan yeri qarışmadı. Bir dəqiqə keçək. Salam, yorulmayasınız. Deməli, 6 nəfərli mantı pişirmək üçün bizə nələr lazımdır? Zəmi, soğan. 3 kilo soğan. 3 kilo soğan. 6 nəfərli mantı üçün. 3 kilo soğan. 3 kilo, 3 kilo soğan. Evet. Çox ediyoruz da. Sonra 1,5 kilo da et. Yarım kilo. Aha. Onun üstü yok. 1 kilo yarım. Aha. 1 kilo yarım. Oldu. Bir de xəmir katıyor. Un da. Aha. Un ne kadar un? Un da böyle neredeyse 1,5 kilo da un. 1 kilo, 1,5. 1 kilo yarım un. Aha. Aha. Onu yarım ediyorsun xəmir. Onu xəmir ediyorsun. Aha. Sonra? Sonra da yay yay. Onun xəmirini xüsusi nəsə qatırıq və siz alaq. Yox, boş tək, su ilə yox. Su ilə qatırıq. Hə, buz, su, oldu. Sonra? Sonra küntləyirsin belə, küntləyirik. Küntləyirik. Küntləyəndən sonra yuxanı açırıq. Açırıq. Ondan sonra kəsib belə yapıyırıq, gördünüz mü? Hə, bu cür şəkildə. Deməli, əvvəl bunu... Bu xaçap vur. Bu xaçap vur. Bu xaçap vursun. Aha, bu xaçap vur. Aha. Burada deməli mantı idi. Xaçapurun necə hazırlayırsınız bəs? Xaçapurdu elə su ilə xəmir qatıyırıq, maya töküyürük xəmirinə. Buz töküyürük, yumuşaq yoğuruyuruq. Bundan sonra belə küntləyirik. İçinə də belə pendir qoyuruq, soğan qoyuruq, istiyot, göyərti. Bundan sonra belə yapıyırıq. Ömer tamaşaçılar gördüyünüz kimi Xaçapuru Gürcü mətbəxinə gəlir, nə? Xaçapuru Gürcü mətbəxinə. Pişmişini də görürüm. Aha. Bu isə pişmişidir. Ha, bunu yemək olar. Anar, sökün. Bizim yemək üzrə professorumuz Anar Nağılbaz indi sınasın, baxaq görək xoşuna gəlir mi? Ha, bunu yağlamaq da lazımdır. Vəziyyət necədir? Vallahi yağsız da dadlıdır.
Yağsız da dağıtıldı. Aha. Bundan sonra burada ile mantıyla demeli haçapuri pişiririk. Bu da hingal. Bir de hingal var. Hingalin hazırlanmasında nasıl farklılık var mı? Mantıyla hingal. Yaxşı, mantının hingalden farkı nedir? Suda pişir, o buğda. Hansı suda pişir, hansı buğda? Bak ona göre. Mantı... Mantı, mantı buğda pişir. Aha. Buğda necə pişirirsin onu? Aa, özel kazan hani? Aaa, bak böyle. Bunun sirri bu dağdır. Mantı, mantının xüsusi kazanı var. Hürmetli tamaşaçılar, altı deşikti gördünüz ki mi? Onu yəqin ki altına kaynar suyu koyup sadece buğda pişirir. Altında su kaynayır, ondan sonra üstünde buğ ile o pişir. Vaaay. İnşallah. Yaşan muğam oxuyanlar dəflərindən düzəldir. Mən onu oxşuyur biraz da. Aydın da. Deməli onu necə yağlayırlar? Bəs dediniz onu yağlayın. Yağlayan alır, yuxa çəkər. Yağ gətirin, yağlayın. Yağlayın, yağlayın. Yağlayın, yağlayın. Yağlayın, yağlayın. Yağlayın, bu mantını bu böyle deyik de bunları pişirende bütün komşular yığışır bir yere pişirir yoksa tek tek de pişirir. Her özün evinde pişirir. Hem böyle de bir axıskalı ayda neçə dəfə mantı yiyir. Aha bu nədir? Bu mantının qazanı. Hörmətli tamaşaçılar. Aa yağlaması bu cürdür. Yağlama prosesi başladı. Gördüğünüz gibi bu şekilde yağlanır ve süfreye verilir. Sen onu yiyebilirsin ha? Hürmetli tamaşaçılar buradaysa ne var? Bu mantı kazanıdır. Mantı kazanı başka kazanlardan farklıdır. Bu mantı kazanını kimler düzeldir? Veya hardan düzeltmek olar. Ben deyelim ki biri baktı, hoşuna geldi. Satışta var. Ha, mantı kazanı. Bak ikinci adı. Bu adi mantıdır. Gül mantısı. Ha. Yani bu mətbəx. Yani ben özümə arıqlamağa karar almışam ama bunlardan sonra arıqlamaq getdi. Gül mantını yiyirsən, iştahı adamın gül açır. İştahı adamın gül açır. Çok maraqlıdır. Hürmətli tamaşaçılar, bura çok maraqlıdır. Başka bu xəmir yeməklərindən başka ne yeməkləriniz var? Mesela ət yeməkləri. Efendi hingal. O necə olur? O necə olur? Hə bir danış görək. Bundan götürürəm. Efendi hingalı necə olur? Sabır et. Fərzədə xavadır. Efendi hingalını. Budur bizim efendi hingalımız. Niyə ona efendi hingalı deyirlər? Efendi. Ha, bu ne eləmək çətin deyə gəldim. Yox, çətin onu sadece atıp ele pişirirsin. Yani içine et mat katmırsın. Yok, yağ soğan. Sadece yağ soğan. Yağ soğan kızartıyor. O efendiler yakın kası boğurmuş, ete pulutsan. Ha, aydındır. Başka ne böyle et yemekleri var? Dolma çifte yani ay, her yerde var. Ha, özbey aşı. Yer kökünden özbey aşı. İnşallah gelin defa bir kent yanında o yer kökünden özbey aşını da çekerim. Böyle elle çok sağ olun hanımlar. Minnettarıq size. Çok maraqlıydı sizden söhbət eləmək. Əlimiz qovuz ağırmasın. Hörmətli tamaşaçılar biz
gedirik ananla Ulbazla. Səyahətimizə davam eləməyə. Amma əvvəl o mantıları və əvvəlcə onları yeməliyik, ondan sonra gedməliyik. Oldu, səyahətdə görüşərik. Qısa bir aradan sonra. Haydarin narinanay, haydarin narinanay, haydarin narinanay. Biz Günəşli kənddə öz səyahətimizi davam etdirməkdəyik. Və bugün qonaq olduğumuz bir evdə, bir ailədə bir gözəl Şairə xanımla tanış olduq və indi sizi onunla tanış etmək istəyirik və bacısı da səhv eləmirəm ki, yanındadır və özünüzü təqdim edirəm Tomsa. Mən Səfura müəllimə, bu isə şairəmiz, bəli, evyəsi və Şəfiqə Şahmanova. Şəfiqə Şahmanova. Axsaqqal türklərinin gözəl şairələrindən biridir. Mən heç zənnimiz, gümanımız yoxdur bu barədə. Və nə çoxdan mı yazırsınız xanım? Çoxdan yazıram amma təzəlicə. Üzə çıxıb. Təzəlicə. Onda yəqin. Təzəlicə. İstədirmiş yazdıqlarına xanım. Yəqin ki xanım biraz çəkingəndi və bacısının da yanında tutub deyim, biraz ondan mənəvi dayaq alsın. Hər hansı qəzetlərdə ümumiyyətlə çap olunmuşsunuz da? Yox, çap olunmuşsunuz. Amma Axsaqqal türkləri arasında bilirəm ki, məşhurdur sizin şeirləriniz. Yəni əzbər bilirlər. Və nə deyə bilərdiniz? Şeirlərinizdən birini deyərdiniz. Mən Axsaqqal elə bil ki, öz vətənimizə qoşmuşam şeirimi. Ancaq Səfura müəllim özü deyəcək şeyimi. Sənə qurban olum, ay Gürcü qızı, söylə vətənimdən mənə bir xəbər. Elə et könlümü açsın sözlərin, söylə axısxamdan mənə bir xəbər. Türk milləti daha böyük ordudur, axısxamız dədə-baba yurdudur. Vətən almaq bütün türkün borcudur, söylə axısxamdan mənə bir xəbər. Mən qısaca belə ifadələdim. Amma Azmə özü də ən çox yazırsınız. Sırf Axısxa ilə bağlı yoxsa başqa nə mövzu var? Çoxdan çox. Övladlarınız var mı? Var, 2 dənə oğlum var. Övladlarınıza belə bir tərbiyəvi belə bir şeiriniz var mı? Yazdığınız. Var, ancaq evdə olmaz. Əz yadınızda deyil. Əzbər bildiyinizdən daha birini. Yox, deyə bir kubletdir. Xanım utandı və çox sağ olun. Hörmətli hocam, bura çox maraqlıdır. Bizdən ayrılmayın, bizim günəşdəki səfərimiz davam edir. Biz Saatlı rayonunun Günəşli kəndindəyik. Bunu tez-tez deyirik ki, yadınızdan çıxartmayın haradayıq. Bura çox istidir. Həqiqətən çox istidir və cəmaatı da çox mehribandır. Günəş kimi hərarətli insanlardırlar. Bəli. Və bizi qonaq eləyiblər bir evə və bu evdə axsaqqallarla söhbət eləyəcək. Allah təala heç bir evi axsaqqalsız eləməsin inşallah. Və yaxınlaşırıq axsaqqallarımıza. Salam aleykum. Necəsiniz axsaqqal? Xoş gördük. Salam aleykum. Salam aleykum. Salam aleykum. Salam aleykum. Əvvəlcə bir axsaqqallarımızı tanıyaq. Axsaqqal adınız necə olur? Adım Bəhsət. Bəhsət dayı. Bəli. Sizin? Mənim adım Müzeyfə Qoca. Müzeyfə Qoca. Sizin? Fəhmi dayı. Çox gözəl. Sizin? Məcid müəllim. Sizin? Əbdülqədim müəllim. Və biz sizin kəndinizi tanıtmağa gəlmişik. İstəyirik oturaq. Hörmətli tamaşaçılar, bir şey xatırladım ki, Axısqat türklərinin məskunlaşdığı, bax, hər evdə belə səki deyən taxlar var. Hansın ki, Axısqallar otururlar bu taxların üstündə və nə tər deyirlər, günlərini keçirdir. Yaşayırlar, istirahat edirlər. Belə, Axısqallar, bizim Axısqanın tarixi haqqında indi, o və ya bu şəkildə məlumatlarımız var. Və istəyirik ki, siz bu Günəşli kəndinin formalaşması, necə yaranması haqqında biraz danışasınız bizə. Günəşli kəndi Fətəli kənd deyilən bir kənd var burada. O kəndin ərazisində sonradan yaranıb. Bu 1989-cu ildə Axısqa türklərinin
Özbekistan'dan köçkün, kaçkın düşdüyünü yəqin ki hamı bilir. Fərqana hadisələri, bəli. Fərqana hadisələrindən sonra Özbekistan'dan gələn Axısqa türkləri burada qohum ağrabəsinə, qardaşına, zadına valla Fərqana hadisələri çox dərin mövzudur. Orada Sovet dövrünün ən faciəli hadisələrindən biri də Fərqana hadisəsi idi ki, kimsəsiz xalqı belə bir söhbətlər də gəzir, bəli. Orada müxtəlif adlar qoydular ona. Bəzisi bazarda olan bir etnik münaqişə kimi qoydu onun adını. Bəziləri daha bir başqa, amma bəziləri hətta deyirdilər ki, Sovet İttifaqının dağılmasında ən əlverişli üsul etnik münaqişədir. O da Özbekistan daha qaynar bir ocaqdır dedilər. Orada kimsəsiz axsa türkləri var. Elə onlardan başlasaq daha yaxşı olar dedilər. Bəli. Bəli. Çanaq axırda bizimkilərin başına partladı orada. Çox gözəl yaşayırdı əhali. Mehribancasına, dostcasına, qardaşcasına, indi kiminsə fitnəsinə düşdürər. Rusların fitnəsi idimi, ermənilərin fitnəsi idimi, kiminsə fitnəsinə düşdürər. Elə bir hadisə baş verdi orada. Elə bir qanlı hadisə daha doğrusu baş verdi və millət ilk yadına gələn pənah yeri Azərbaycan oldu. Azərbaycana da axın başladı və həmən axından sonra da bax, bu gördüyünüz kənd əmələ gəlib. Bu kənddə də o ildən, məsələn, bax, bu kişi də, Fəhmi kişi də o ildən gələnlərdəndir, 89-da. Biz 58-də gələnlərdənik. Biz 58-də məşğunlar. Fəhmi dayı, sizi burada Azərbaycanlar necə qarşıladı o vaxt gələndə? Çox yaxşı qarşıladılar, sağ olsunlar. Siz özünüzü burada nəsə yad yerdə uğurlamış kimi hiss edirsiniz? Orayla buranla? Yox, farkı çoxdur. Nə mənada, yaxşı mənada pis? Yox, farkı çoxdur. Ona görə burada yaxşıdır. Valla yaxşıdır. Qarşılaması da, başarısı da. Onlara əgər bir şey sorursan, səni təqdir edir. O ilə millətdir. Çobutdurlar, hə? Çox sağ olsun Azərbaycanlar. O qarşılaşıdan başladı. Uşaqları baxa-baxa buraya gətirdi. Bu da elikdir, ha? Bunlar kim narazıdır? Mən o bizi daimdən soruşmaq istəyirəm, qoca. Müzeyfə dayı. Müzeyfə dayı. Bir şey soruşum. Siz məsəl üçün övladlarınız var, nəvələriniz var, böyütmüsünüz boşa başlattınız. Onların tərbiyəsindən, bu mənəvi əxlaqından, keçmişi unutmamağından, bugünkü adətənləri qoruyub saxlamağından razısınız mı? Əlbəttə razı yox, yaxşı deyirlər. Buraya gələndə mənim uşaqlarım burada dünyaya gəldilər. 59-da gəlmişik biz buraya. Boydu burada boya başa çatdılar, məktəb oxudular. 3 oğlum, 3 qızım olmuşdur. Kimdə evləndirmişəm, köçürtmüşəm. Nəvələrim var, nəticələrim var. Allaha şükür, yaxşı yox. O bizim dayımıza da müraciət edəcək. Nowruz bayramını ki gül kimi geçir diyor kardeşim. Bu güzel bir enenali şeydir. Asıl yılbaşı budur. Temmuz. En büyük bayram, ben bunu hesap ederim. Kurban bayramımız var. Ramazan bayramımız var. Cumalar bizde bayram hesap ediyoruz. Bu bayramlarımız var. Bunları geçir diyor. Böyle şeylerde. Özbekistan'da daha yaxşı keçirdi bu bayramlar yoksa burada? Orayla orayla fark etmez canım. Özbekistan'a ne bayram? Ben Özbekistan'a köçende yonca otu yemişim, yonca. Ölmeyeyim. Sağ kalıp gelmişim oradan. 59. yılda geldi. Özüm müharibe eliliyim.
86 yaşım var. Bəs sizə necə təsir elədi? Məsəl üçün, o vaxtı Sovet üçün getmişdiniz müharibəyə? Yox oğlum, baxsana. Hələ bir nişanası, buradan girib, buradan çıxartdılar kəsin kolumu. Əmr etdilər ki, sizlər bugündən gedərsiniz, 3 saat sizə möhlət verilir. Veçiləcəksiniz, köçürüləcəksiniz Sredni Aziyaya. Deməli, bizi ölümə göndərirmişlər də, ölümə hökm etmişlər. Qışın bütün məhsullarını yığıb, toplayıb, hər şeyini hazır etmişik ki, cəmiyyət bölsün, alsın da qalxozluqdur. Elə yığılandan sonra əmr etdi işte, həmin işləri gətirdi başımıza ki, köçürüləcəksiniz. Bu hangi aydır? Noyabrın 14-ü. Ural da buzlayır. Heyvan vagonlarına doldurup bizi diyelim ki ölüme mesul eden adam öyle olur. Bindürür bizi. Kimin kim imkanı var idi az çok alanı aldı. Almayan hiçbir şey. Nol. Şahsen ben hiçbir şey götürmedim. Onun için de ot da yemişim. Mala verilen cımık var. Onu da yemişim. Bir ben yok. 60 yaşından yukarıların hiçbiri devam götürmedi bağcılığa. Tehir rahmete gittiler. Şimdi Allah gün vermişti bizler de işte her ay yaş yerimde. Allah nebelerinizi, neticelerinizi saklasın. İnşallah torbalar. Allah ömrünü versin benim Azerbaycan'ımın. Ben Azerbaycan'ımdan ben o şeyden razıyım ki ben Türk oğlu Türk olsam da evvelinden Azerbaycanlı yazılmışım. Orduya da Azerbaycan adından gitmişim. Ordudan kaydan da Azerbaycan adından gelmişim. Ve Allah bizim geleceğimizi nurlu eləsin inşallah, güneşli eləsin kendimizin adı kimi. Allah bizim Azerbaycan'ı bozmasın bizim üstümüzden. Allah bağışlasın buna. Allah tezliğine Qarabağ'ı da kaytarsın alsınlar. İnşallah. Günümüz yaxşı geçsin. İnşallah. Azak kalır bu. Yani... Geleceğin işini Allah bilir, onu biz diyemezdik. Ama umudumuz vardır, her an, her gözleyerek ki umudumuz var. Nasip olsa, kısmet olsa. Ve yetiştirdiğiniz mesela çünkü gençlere bütün bu vatan sevgisini, Axıska sevgisini, ümumiyyətlə vətənə millətə olan sevgini, öz adətənlərinizi ötürə bildiyinizdən razısınızmı? Ötürə bilirsinizmi? Ötürə bildiyimizi ötürə bilirik, ötürə bilməzik. Yəni bir aqsaqqal kimində hər biriz, hər halda bir nəslinin aqsaqqalısınız. Məsələn, öz nəslinizdə olan gənclərindən razısınızmı? Onların sevgisinə, vətən sevgisindən razısınızmı? Təzə yetişən gənclərimiz var. Burada yetişen gençlerimiz, ziyalılarımız var. Allah'a şükür. Şimdi her şeyde işleyende, her yerde işte işleyenlerimiz var, ziyalılarımız vardı. Evvel yok idi, gelende evvel yok idi ama şimdi burada okudular, yetiştiler mekteplerde. Şimdi Allah'a şükür her cihetten yaptı. Ben biraz yazanım, şehir yazıram. Şimdi bu başka yerden gelmişim, bunu getirmemişim yoksa. Onu da yazmışım ben bu. Azerbaycan'a köçüp gelenleri sayar. 89'da bunlar gelende. O vakitte Azerbaycan ne tehir karşıladı? Kim hara istedi, oraya da onlara icaza verildi ki gitsinler. Kuba'ya gittiler, Muğan'a geldiler. Benim bir 130 şehrim var. Türkiye'de bir kitap cildinde hazırlandım geldi. Bir denesi geldi, böyle kalanları geldi. Şimdi benim yanımda kalan yanımda var bir okuyun, başka şeyden de İnsanın hayatından neler hayata gelir? İnsanın hayatı. Bebek gelir bu dünyaya, teze bir gül açmış kimi. Başı karlı otağlara, güneş nurun saçmış kimi. Arna yazı yazılırmış, kader nese o olurmuş. Ömür her gün azalırmış, elden kuşu uçmuş kimi. Gençlik benzer teze aya, boz bulanık ahan çaya, düçer olur biz sevdaya.
sanki bədə içmiş kimi. Alovlanıb alışırmış, bir canana kavuşurmuş, ömür boyu çalışırmış, bağı bostan etmiş kimi. Dünya fani bilemezmiş, ebediyen kalamazmış, geçen ömür, ömrü ağlamazmış, olan olup geçmiş kimi. Hoca der ki ucalurmuş, yilden yile kocalurmuş, eş ölende tak kalurmuş, elden varı gitmiş gibi. Allah can sağlığı versin aksakallar. Çok teşekkür ederim her birinize, çok maraklıydı sizinle söhbet eləmək. Çok teşekkür ederim size de bizi qonaq elədiniz evinizdə. Ve biz hörmətli tamaşaçılar, Günəşli kəndində səyahətimizdə devam edəyik. İmkanımız nəyə çıxırsa çəkib göstərməyə çalışacağıq Anar. Mən də sonda sadəcə aksakallarımıza daha uzun ömür inşallah xoş söhbətlər, yəni xoş müjdələr eşitməklərini inşallah arzu edirəm. Və nəvələriniz, nəticələriniz sağ olsun. İnşallah hamınıza uzun ömür, can sağlığı, keyfiniz də, damağınız da çağ olsun. Sizlərə çox təşəkkür edirik. Gəlib bizi burada yoxlayıb halımızdan, ahvalımızdan xəbər aldığınızda görə çox təşəkkür edirik. Studiyaza sizlərə təşəkkürümüz var. Çox sağ olun. Kısa bir aradan sonra birlikte. Haydarin narin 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 anay. Günəşli kəndində bizim səyahətimiz davam edir və Günəşli kəndinin sakinləri çox zəhmətkeşdirlər və belə zəhmətkeş insanlardan birinə bizim bir rastlaşmışıq. Gəlin onunla tanış olaq. Gəlin tanış olaq. Salam aleyküm. Yorulmayasın usta. Özü bizə bir təqdim elə tamaşaçılarımıza. Nərbala, Qasım oğlu Nərbala. Nərbala? Ay maşallah. Aha. Bu kərpicin nəyə görə tökürsən? Ambar tikəsən. Bu kərpicin necə belə hazırlayırsan ki, bu möhkəm olur, ondan binə tikmək olsun? Samanla qarışdırıram, biraz qalır, qıcqırıram. Aha. Necə gün qalır qıcqırması üçün? 2 gün. Bir gün, 2 gün qalır qıcqırması üçün. Aha. Ondan sonra götürürsən, kərpic kəsirsən. Kərpici necə kəsirlər? Bizə bir göstərə bilərsən mi? Aha. Birini birini bizim bizə göstərmək üçün eləmək olar bir dənəsini. Hə, gedək baxaq ora. Anlar, sən heç ömründə kərpic kəsməsən? Hə. Amma maraqlıdır da sənə. Bəli, hörmətli tamaşaçılar, mənim üçün də çox maraqlıdır bu kərpic necə kəsilir. İndi biz sizə göstərəcəyik bu kərpicin necə kəsilməsini. Nərbala kişinin maşallah bağı-bağası da gözəldir. Ümumiyyətlə, buranın sakinləri həddindən artıq, belə deyək də, zəhmətkeşdirlər. Biz bunu artıq hər evdə, hər insandan görürük və insanların necə işlədiyini, torpağa bağlı olduğunu. Hə, Nərbala, göstər görək. Necə eləyirlər? Aha, qəlbi qoyuruq Nərbala kişi. Aha. Əvvəl isladırıq. Aha. Aha. Bu şəkildə. Bir adam gündə neçə dənə belə kərpic kəsə bilər? Nərbala kişi. Cavan olsa, məsəl üçün bu Anar, bizim Anar bir gündə neçə kərpic kəsdirə bilərsən bunu? 150 dənə kərpic kəsə bilərsən. Bəs Nərbala kişi nə qədər kəsə bilər? Mən deməli sizdən çox kəsə bilərəm. Mən inandırım siz, 100 dənə kəsirsə mən 50-sini yəqin kəsə bilmərəm. Bu şəkildə və kərpicimiz hazırdır. Allah. Ana mənim, sınamaq istəyirsən özü. Valla, olar. Nə dolmasın ki? Dəqiq əminsən? Amma belə, yəni ki, bilirəm ki, eləyə bilərəm. Eləyə bilərsən. Hörmətli tamaşaçılar, yenə də təkrar edin, baxın, Nərbala kişi kimi bu kəndin sakinləri də torpağa bağlıdır. Nərbala kişi, siz bu ustalıqdan, kərpic kəsməkdən əlavə nə işlərlə məşğulsunuz? Bunun əlavə. Yaxına gəlin görək gedib.
Suvaq. Suvaq vurursunuz. Başka? Suvaqla çatacağım. Aha. Burada yani evlerin cəmaət sizi dəvət edir usta kimi. Aha. Qapı götürək onu. Aha. Aydındır. Yəni öz üçün bacarırsan özün. Özün tikirsən. Ev də tikə bilirsən. Bənnalığı da bacarsan. Bu çox gözəl bir xüsusiyyətdir. Allah sizə can sağlığı versin qardaş. Allah köməyin olsun. Əlin qolun həmişə var olsun və hörmətli tamaşaçılar, biz sadəcə öyrənmək istəyirdik kərpiç necə kəsilir və sizinlə biraz söhbət eləmək istəyirik. Hörmətli tamaşaçılar, biz səyahətimizə davam edirik. Qısa bir aradan sonra. Axısqa türklərinin məskunlaşdığı Saatlı rayonunun kəndlərinin biri də Günəşli. Həqiqətən də günəş burada çoxdur, boldur. Və biz bu kənddəyik və bu kənddə toy mərasimi var. Buradan gəlin aparacaqlar. Biz hal-hazırda qız evində Yanar müəllim. Və bizə deyiblər ki, oğlan evi nişan gətirib qız evinə. Bir gedək görək, orada nə edirlər. Gedək baxaq. Və yəqin ki, sən danışarsın. Salam aleyküm. Necəsiz? Allah mübarək eləsin. Burada bir öyrənmək istəyirik nə? Oğlan evi hansı tərəfdir, qız evi hansı tərəfdir? Bu oğlan evidir. Bu oğlan evidir. Bu tərəf qız tərəfdir. O tərəf qız tərəfidir. Aydındır. Oğlan evini kim təmsil edir? Oğlan evini. Axsaqqal. Salam aleyküm. Əvvəl bir sizi tanıyaq. Kim? Siz təmsil edirsiniz. Adınız nədir? Kamil. Kamil. Kamil bəy, siz oğlanın atasısınız. Allah xoşbəxt eləsin. Sağ ol, Allah razı olsun. Nələr gətirmişsiniz qız evinə? Açın. Əvvəl dedim, hələ, mən belə başa düşdüm ya, oğlan evi əvvəl iki, bir, neçə indi çantası varsa gətirir və qız evinə gətirdiyi hədiyələri təqdim eləyir. Hə? Belə olur. Hə, təqdim eləyən görək necə olur bu proses? Adəti nədir? Adəti necədir? Əvvəlisi qonaqlarımızı xoş gəlmişiz kəndimizə. Kəndimizdə bütün kənd sakinləri, icra hakimiyyəti nümayəndəsi də burada iştirak edir. Allah razı olsun hamıdan, cəmatımızdan. Siz də təşrif buyurmuşsunuz, Allah razı olsun sizdən də.
Ədətənəmiz vardı, bəli, qız tərəfin oğlan çamadanla, qız tərəfin çamadanı dəyişilir. Dəyişilir. Bundan sonra toyumuz yenə davam edir, saat neçəyə kimi olsa da. Allah razı olsun. Bunun ədətənəsi vardı, bir dənə qız tərəfdən bir uşaq gəldi. Hə, gəldi, tova gəldi. Bu çamadanı açmamız lazım. Bunun kəli açar da bunda. Açar bilsin açacaq, yoxsa açamasa çamadana dəyişilməyəcək. Necə açmıyor? Açılır mı? Güneşli kəndində çamadanlar ancaq nəmər açır, açar açmır. Çox maraqlıdır. Açdı, Allah xeyirli uğurlu eləsin. Duasını verəcəyik. Ondan anamız belədir. Bir dənə şirniyyatdan alıb dağıdacağıq. Aha. Ondan da bitmiş. Hədiyələri dəyiş, tokuş edəcəklər. Yəni dəyişdirir. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala Resulullah Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amin. Elhamdülillahi Rabbil Alemin. İlahi ya Rabbi bu iki gencin ömürlerini uzun, rızıklarını bol eyle ya Rabbil Alemin. Devletine, milletine hizmet eyle, uşaklar nesip eyle ya Rabbil Alemin. Her iki tarafında hayırlı, uğurlu olması için, Allah Teala'nın rızası için. Elhamdülillahi Rabbil Alemin. El-Fatiha. Allah-u Teala her iki tarafta hayırlı oğul eylesin. Allah'a emanet olun. Çok maraklı bir merasim görmek. Yedi bu şirniyattan ye biraz. Ha, bize de təqdim edilir şirniyat. Aslında yani nişan mərasimi her yerde var ama bu biraz farklı değil. Bu yani çamadan, değişme, nəmər. Nəməri açması. Nəmər bize şokolat verir. Ama üstün onları bir şey var. Uzadılıbsa gel onlardan bəy götürək var. Elimiz olmaya da şirniyat verirler. Allah hayırlı versin. Allah hoş geldin. Bravo, Allah razı olsun. Bu şirniyatın yemeye nəmər lazım değil. Onu yok. Allah hoşbəxt eləsin. Sağ olun. Biz səyahətimizə davam edirik Günəşli kəndində. Görək toyun başqa elementlərini də yəqin biləcəyik də. Bəy, nəmər xeyir deməkdir. Bizim də xeyrimiz çəkiliş göstərməkdir. Allah xoşbəxt eləsin bir daha. Qısa bir aradan sonra hörmətli tamaşaçılar görüşürük. İnşallah. Haydarin narinanay. Haydarin narinanay. Haydarin narinanay. Açılmıyormuş bir bir. O Çin'de mi? Buraya sen getirmiyorsun. Gel şimdi. Gel.
Kesmiyor. De ki kesmiyor. Kesmiyor de ki. Kesmiyormiş. Ha şimdi kesin kardeşim kes. Hayırlı uğurlu olsun. Başa çıkanlardan olsun. Her iki tarafa hayırlı olsun. Bu şehrin oğlu böyle tatlı kocasın. Tatlı tatlı kocasın. Gelinin kostüm yufkası. Bu bir çift yufka koftası. Bu etiri. Gene öbürlüklerini. Beyt tepinde göster. Küfeleri. Oğlanın kalasından. Allah Allah. Nalçik'ten geldi. Nalçik'ten geldi. Bu muydu? Kalaya ne oldu bir daha da? Kaptal. Bir de şimdi yapıp paylaşacağı o. Sen abun var ya, dur bir şimdi, kiminle? Yeğen kocu ya. Seyyah programı olarak güneşli kendimle dediğimiz gibi bir toy merasimini çekirik ve bayaktan canpaşanlık eyleyen bir hanımımız bizim dikkatimizi çekiyor. Kızım birisiyim değil mi? Birisiyim. Adınız nedir? Kebire. Kebire. Evet. Kebire kala. Buyur. Bayaktan bu merasimi izleyirik. O kadar güzel ister adamla yaradı. Ne diyorsunuz? Hadi annelerimizi yitirmemiş. Ay sağ ol. Orada ben dikkatimi esas dikkatimi çeken ne oldu? Nömer vermek o uzak gelen hediyeleri verende. Siz orada dediniz. Temenni. Yani kaynatasın. Teşekkür ederim. Temenni. Ellerini yemesin bu gün. Yani gözüm ister. Diyor ki ne desem başım ister. Gözüm ister. Bütün gelinlerimiz el olsun. Bütün gelinlerimiz el olsun. Kaynatasına, kaynanasına. Başım gözüm ister. Diyor ki ne istesem başım ister. Böyle güzel adetlerimiz var. Allah diyor ki aslını yitirelim. Hiç neyi olmaz, biz eski adet enelerimizi her şey yaşatmamızı çalışıyoruz. Ve o ozanımız da oradaydı Dede Korkut'umuzdan dedi. Dede Korkut'tan da şeyler dedi, alkışlar dedi, dualar elendi. Bu bütün doylarda belədir mi? Hemmişe belədir. Neçe biz var, neçe ildir burada yok. 50, neçe il oldu, 50 yıl oldu biz bu Azerbaycan torpağına gelmişiz. Biz burada büyümüşüz, burada doğulmuşuz. Allah bu torpaktan hamısından razı. Ama vatanımız da yaşıdır. Olsa o Allah'ın izniyle, hayırlısıyla bizi nasip etsin. Böyle toyları orada çekin. İnşallah. Allah ile. Tebrik edelim ama siz bu torpaktan razı olun. Bu torpaktan bizim de Antakya'nın şovundan. Siz de bizim biz. Büyük Atatürk'ümüz Heydar Aliyev'imiz niye demiş? İki, bir millet, iki devlet. Allah bizim Türklerimizi de Allah saklasın. Ben nişanınız nece olur? İnsan hayatında nişan merasim. Kızı istemeye gelene ne diyorlar? Kızı isteyirler Allah'ın emriyle, peygamberin adını çekiyorlar. Kız isteyirler, nişan değişir. Kız hediye. Ondan sonra nişan değişir.
Toy mərasimi neçə gün olur? Toy mərasimi indi burada olacaq. Səhər bir gün oğlan tərəfində olacaq. 3 gün. 3 gün, bəli. 3 gün. Deyir o nağıllarda kimi 3 gün 3 gecə toy olur. Allah həmişə şadlıq etsin. Hürmətli məsələ, qısa bir aradan sonra biz günəş çıxəndə gəzintimizə minirik. Amma gələn dərəsən danışalım. İnşallah. Allah qismində. Hörmətli tamaşaçılar, biz günəşli şəhərini sizə tanıtmağa çalışdıq bu verilişimizdə və Yusuf müəllim kəndimizi gəzdik. Özəldir, baş verən toyda da iştirak elədik hələ kəndimizdə. Müxtəlif maraqlı insanları tanıdıq sizin kəndinizdə. Son olaraq, nə demək istəyirsiniz bizim tamaşaçılarımızdan? Bizim tamaşaçılarımdan əvvələ Yanıq Televiziya kanalına Günəşli kəndimiz var, Qaraz dairəsi üzrə nümayəndə kimi, Aksaqqal kimi öz dərin minnətdarlığımı bildirirəm, təşəkkür edirəm. Sizə gəldiklər, işıqlı yollar. Allah razı olsun. Və digər səyyahımız, anam. Biz də öz adımızdan sizə təşəkkür edirik. Bizi gəzdirdiniz. Gözəl insanlarla, gözəl ailələrlə, adət-ənənələrlə tanış elədiniz. Çox sağ olun. Allah Aksaqqal türklərinin torpaqlarını inşallah özlərinə qismət eləsin. İnşallah. Və hörmətli tamaşaçılar, biz başqa məkanlarda, başqa yerlərdə sizinlə görüşmək ümidi ilə Allah'a əmanət olun deyin. Sağ olun. Səyyah, səyyah.